Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev yerləşir 1,6 sot torpaq sahəsində. 3 otaqdan ibarətdir. Yerdən 6 daş kürsülü və qoşa daşdır. Ətraf tam yaşayışdır. Kommunal və kombi xətləri çəkilib. Sənədi bələdiyyə sənədidir. Sol tərəfdən evin arxasına keçid mümkündür. Bir maşınlıq həyəti var. Burada evin yanında əlavə bir ev də var. Qohum ailələr üçün uyğundur. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Ev yerləşir Zabrat bir qəsəbəsində, Nur Xeyirşər evinə yaxın məsafədədir. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanır, tavan hündürlüyü çoxdur. Sağ tərəfdə qonaq otağı yerləşir, ölçüsü 4.6 inşə olunubdur. Girişdə sağda hamam və sanitar qovşaq. Aksesuarlar da quraşdırılıb hazırdır. Sağda bir otaq. İkinci otaq. Və burada mətbəx. Girişdə dəhlizdən solda yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabınçı rayon Zabrat bir qəsəbəsində Nur Xeyirşər evinə yaxın məsafədə 1,6 sotda 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.